Ağali, deyir o, təzə aşqı çıxıb, gözünə taxsan, düşürsən başqa aləmə. Ondan var sizdə? Var. VR, virtual reality. Sən kimsən, hə? Maksud 3, virtual gəncəli. Bir düzə mənli danış, görüm, ey mamına qurban ol. Gidə söhbət edin, nə qədər olun, bax, bax, qəşək tədə aşqılarımız var, görürsən mi bunu? Bax, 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 bu aşqını görürsən, amanı takırsan gözünə. Dinən elə. Elə. Dinən eləmi? Eləmi. Bunu takırsan gözünə. Görürsən ki, Gəncədəsən. Risk divizyonundan görürsən Bakıdasın. Belə çönəndən qədər olun, belə bir iki Amerikada, sən New York'da olubsan mı qədər olun? Bana da, şeydə. Davam elə. Görürüm, belə nervinin oğlansan, ona belə əsəbisən. Ürəyin söhbət eləməsə söhbətini elə. Elə qızlara baxmaq istəyən qızlara da baxırsan, nə qəddən alın. Oğlu, buna da interesli şeydir, haa? O görürüm, haa, buna nə deyir, haa bu? Aha! Dicət! Kutali, kutali, kutali uçuram, ey mamınıza dakika. Bula. Qınavının üstü də, haa? Getir, getir. Ayaq qadranın çox uşunu sürücərsən. Bizim üçün fərqi yoxdur, hə? Qalaya gəlsən şığıyım. Bu kim nə mə belə interesli baxır? Və, bir deyək, bir deliyi bilə səni çığınıyaram, ha? Bir deyən görüm, sən kimsən? Həmən anda, nə maksud? Maksud, sən qardaş səni, burad. Qadranım lazımdır, ən irvin nədamsa. Bir deyək, səni taftalıyar və sən mənim qardaşım. Bir deyək, sana bir deyək, xristal nikəllə qoyaram. Abbas, sən şoqlar dəmiriyəndir, bildiyinə. Və? Kim nə? Cisco. Cisco xanım. Deyəm, bu yedək, qılamını da bir dənə çay içək. Belə rəng istəyir, qalan çay içində mərt də çırpa bilərik. Dur, nə dur, nə naz eləyəcək? Mən neyiz, ay özümü tanıdım, mən. Sən ətəri oğlanım, mənə... Cisco xanım. Aşkın içində. Qutalim, ümumanı içə verərsən. Lələ, bu indirimdədir. Biz indirimə pis baxırıq, hə? Məzar oradan qardaşımız Süneynə indirimsiz olsun. Amma tez qal olsun, hə? Di yaxşı qadına, arada bir gəl bu xanmağına oturaq, babat yarpızlı çay çək. Di, davay! Sağ ol, qadana varam. Ay, el oğlu, biraz da mənim qadamı alsan. Yürü, sən nə vaxt gəldin? Ardı var.